Deyir, oğru elə bağırdı. Doğrunun bağırı çartladı. İndi küçədə qalmışlar, onun burun ərinin qucağında oturanlar, perrər, petilər, kişi dünyaya gəlib arvad obrazında yaşayanlar adamın üstünü elə durur. Elə bilərsən, sən kişi deyirsən, sən qadın deyirsən, onlar qadında, onlar kişidir. Əlin baba-baba belə üzündə qalar. Durarlar üzvə, doğub atarlar üstüvə. Kart qoyuram, mən kişi olacağım. Haqqın yoluna gəlmişəm, səhərsi gün mən dalımı oynadıram burada. Bu cəmaatı sarmaq deməkdir. Yəni, mən sizi doladım, barmağıma sarıdım, zor elədim. Başa düşdünüz? Ağlayana, bir dənə oturum burada ağlayım, söyənlər də başlayacaq məni. Can, kulbal olum, ağlama, başıma dönüm. Kart qoy, ağlama, kart qoy. Kart qoy, ağlama, kart qoy. 5 dəqiqə bundan qabaq nəslimi düzürdü sıraya. Bir dənə ağlayım, yadından çıxacaq məni söyməyi. Təzdən sərçi gün gəlib yenə söyəcək, o heç. Amma imin o situasiyada...